Hörmətli izləyicilərimiz, sizlərə 3 dəqiqə ərzində 2 gecə 3 günlük İstanbul turumuzu təqdim etmək istəyirəm. Gördüyünüz kimi havalimanından birbaşa yüksək səviyyədə olan bizim transferlərimizdə Atina transfer olunuruq. Atenimizin də yerləşməsi möhtəşəmdir. Sirkəcidə yerləşir. Burada Black Tulip Atenində gecələmişdi. Gördüyünüz kimi açıq bufedir burada. Növbənöv yeməklər. Və Ayasofya'nın Topkapı Sarayını, onun ərazisində olan belə bir qədim əşyalar satılan mağazanı ekskursiya eləyərək vapurla ekskursiyamıza davam edirik. Boğaz turuna qatıldıq. İndi isə Qalata Qüləsi ərazisində yollanırıq. Bu qatarla isə biz gedirik Florya Akvariuma. Bura isə Florya Akvariumun yaxınlığında yerləşən bir parkdır. Düz dənizin kənarında yerləşir. Və nəhayət gəldi dünyanın ən böyük akvariumlarından biri olan Florya Akvariuma. Hansı ki içərisində növbə-növ balıqlar var. Bu möhtəşəm, böyük balıq kimi. Hər rəngdə, hər dənizin balıqlarından burada görə bilərsiniz. Florya Akvariumun Amazon bölgəsidir bura. Və gəldi məscidə. Allah qəbul etsin. Gülhanə Parkını gəzdi. Eminönü və Ortaköyə gəldi. Məcidiyyə məcidi. Ortaköyədə vapurla da gəlmək olar. Digər vasitələrlə də. Vapurla yenidən qayıdırıq, gəlirik adaya, böyük adaya. Böyük adanı mütləq görməlisiniz. Daha sonra İstanbul'un gecələrində möhtəşəm mənzərəni seyr edirik. Kumpiri təqdim edirik sizlərə. Ortaköydə mütləq kumpiri yeməlisiniz. Çox dadlıdır bu arada. Və gəlirik növbəti Sultanahmet Camisinin bura içərisidir. Buranı ziyarət edirik və Bakıya dönüş yenə öz transferimizlə havalimanına qayıdırıq. Burası İstanbul yeni havalimanıdır və doğma Azalla Bakıya uçur.